keçdiyimiz hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yadda qalan olmur. Elə günlər var ki, onlar unudulub gedir. Elələri də var ki, onlar heç vaxt unudulmur, yaddan çıxmır. Belə günləri unudulmaz edən qəhrəmanlardır şəhidlər. Çünki bu dünyada hamımıza bəxş olunan bir ömür payı var. Ömür yolunu müəyyən müddət sonra başa vuracağıq. Bu mənada insanın dünya həyatına ən gözəl şəkildə əlvida deməyinin adıdır şəhid olmaq. Allah vətən və millət yolunda öz istəyi ilə candan keçməyə hazır olan insanların fəth etdiyi ən yüksək, şərəfli zirvədir şəhid olmaq. Xalq tərəfindən qərinələr, əsirlər keçməyinə baxmayaraq, əsla unudulmayan insanlardır şəhidlər. Canlarından keçməklə xalqın qəhrəmanlıq dastanını, azadlığını canı ilə qazanıb, qanı ilə yazanlardır şəhidlər. Onlar bir xalqın qəhrəmanı olaraq, zəncirləri qıraraq, zülmətləri yararaq, xalqı işıqlı sabaha aparan, ölümləri ilə ölməzlik qazanan, əbədiyyətə qovuşmuş, bəxtiyar insanlardır. Şəhidlər günəş kimi çiləyir hər zaman. Şəhidlər gedən yolu bağlaya bilməz tufan. Şəhidlər el yolunda canını verib qurban. Şəhidlər qanları ilə boyayıblar torpağı. Şəhidlər zirvələrə qaldırıblar bayrağı. Şəhidlər yatan torpaq ocağa pirə dönər. Şəhidlər xiyabanı uzaqlardan görünər. Şəhidlər anılan yer qərənfilə bürünər. Şəhidlər bu dünyada dönərlər bir günəşə. Şəhidlər ölməz olur, yaşayırlar həmişə. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir, istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevdiyi bəndəsidir. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir. Şəhidlər candan artıq sevdilər ana yurdu. Şəhidlər qoymadılar sönə ocağı, odu. Şəhidlər qazandılar müqəddəs şəhid adı. Şəhidlər bu torpağın, bu xalqın qan yaddaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Şəhidlər verən vətən başını uca tutar. Şəhidlər verən millət arzularına çatar. Şəhidlər gözəl yerdə, cənnətdə rahat yatar. Şəhidlər el obaya yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Şəhidlər ana yurdun qururu, iftixarı. Şəhidlər qorudunuz hər an namusu, arı. Şəhidlər insanların ucası, bəxtiyarı. Şəhidlər qalxan yerə qalxa bilməz hər yetən. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Şəhidlər doğuldu ki, yaşasın ana vətən.